Aparılan ekskumasiya işləri nəticəsində kimliyi məlum olan 73 nəfərdən biri də 1962-ci il yanvarın 1-də Cəbrayıl rayonunun Doşulu kəndində dünyaya göz açan Şirinov Nazim Şirinoğludur. O, 1993-cü il oktyabrın 23-də Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Aprel ayında kimliyi məlum olan baş polis çavuşunun nəşinin qalıqları Abşeron rayonunun Mehtəbat qəsəbəsində torpağa tapşırılıb. Şükürlər olsun bugünə ki, bunlar tapıldı. Yəni 31 ildən sonra bu tapıntı bizim üçün bir doğrudan da şükür etməli bir gün oldu. Allah Teala burada hər kim əziyyəti varsa hamısına təşəkkür edirəm. Bütün şəhidlərimizə Allah Teala rəhmət eləsin. Bütün qazilərimizin Allah Teala yardımcısı olsun.